Dostlar Markus'a sağ olsun, mənə köməkliyi göstərdi. Dedim ki, mənə bu bombanın, özüm də biraz yüngül xəstələnmişəm dostlar, həqiqətən. Bu aralar vəziyyətim çox pisdir, kritikdir. Dərmanlar da almağa pulum yoxdur dostlar. O dərəcə yəni vəziyyətim pisləşib. Soyuq falan, yəni özünüz bilirsiniz də evim yoxdur mənim, soyuqda qalıram belə. Yəni orada burada nə maşın tapdım, onun içində yatıram. Çalışdığım qədər də maşının motorun yanını saxlayıram, amma yəni bu maşının da benzinin çox həqiqətən baha olduğuna görə məcbur çox da maşını yəni yanılı saxlaya bilmirəm. Ona görə də yəni bilmirəm nə qarım, nə edeyim. Bildiyiniz kimi bu maşının arxasındakı atom bombasını qaçıtmışıq. Onlar da hal-hazırda məni axtarırlar. Atom bombasını qutusuna qoyduq, yerləşdirdik. Mənə bir dənə konum atdı ki, get maşını apar orada gizlət. Dedi ömür boyu heç kim səni burada tapa bilməyəcək. Mən də gözləyirəm burada səhər açılsın. Maşınım da elə bir yüngül var, ağırdı arxası. Atom bombası həqiqətən çox ağırdı. Maşında gözlədim ki, 5-10 dəqiqə heç olmasa motor soyusun. Yəni üzü yuxarı belə qalxa-qalxa motor qızdı. Dizel motor özünüz bilirsiniz də, yəni belə yüzü yuxarı yollarda biraz çox çətinliyi çəkir. İki motorla qalxa bilmirəm. Neysə, yavaş-yavaş da çox uzatmayayım. Yəni düşək yolumuza Marcus'un dediyi yerə aparım tez təcili maşını. Ondan sonra da baxaq görə nə iş görəcəyik. Maşın güc çatmır yuxarı dostlar qaldırmağa. Biraz götürüləndən sonra gedir. Oydu, çox yuxarıdır bura. Burada qaldıxacaq maşın buradan. Oy, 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 6 dəydi, 6 dəydi. Gözlə. Qaldır, qaldır, qaldır dostum, qaldır. Əziyyət vermə mənə. Gözü gözə maşın təkəri buradan yüngül var ilişdi. Artıq belə. Dostlar, mən buradan axşam-axşam çıxa bilməyəcəm. Gözləyə ən yaxşısı səhər açılsın. Çünki mən buradan belə, yəni görə bilmirəm yolumun qabağım nətərdir, necədir. Yəni axşam da qorxuram. Buralarda eşitdiyimə görə çaqqallar zad olur. Bura dostlar sədərkin arxa tərəfidir. Şəhər bu tərəfdədir. Sədərkin arxa tərəfi də buradır. Aparacam hava limanında bunu gizlətməyə. Sədərkdə belə aeroport yeri var orada. Dostlar, burada da yata bilmirəm. Çünki maşının bu stolu nə arxaya getmir, nə qabağa getmir. Standart bir dənə yerdə qalır. Nə qaraq, nəyə bu yaşayış həqiqətən də mənim yaşayışım deyil axı. Buna bu maşının qabağı qaldı ilişdi burada. Neyse yataq sabah duraq görək nə olur, başımıza nə iş gəlir. Oyda durdum dostlar, durdum. Səhər açıldı. Bir dənə düşüm yola baxım. Acından da ölürəm. Vəziyyətim çox pisdir. Oy oy ayağım sürüşdü gözü gözü. Başım gecələnir elə bir ki. 2 gündür də yeməyi yaxşı düzgün yeyə bilmirəm. Neçə gündür mən özünüz bilirsiniz də bir xala vardı. Gedirdim onun yanına yemək bişirirdi mən üçün. O yeməklərdən alıb yeyirdim. İndi də o xalanın yanına gedə bilmirəm. Hər yeri izləyirlər. Ona görə də məcbur oradan buradan dükandan yemək alıram. Ondakı ücret pulum qutarır demək olar ki. Marcus'a sağ olsun 20 manat əlavə pul vermişdi bizə. Neyse oturaq. Bunda maşının da ücret benzin demək olar ki qutarmaq vəziyyətindədir. Görək buradan çıxarda biləcəm mən. Yavaş yavaş. Yollar 2 günündədir. O da təkər qırıldı ki. Ay başı getdi bunun sənin. Arxa təkərim qırıldı dostlar. Ay yavaş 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 yavaş. Ay təkər nə qarır belə. Tormuzla tutmur dostlar. Saxla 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 saxla. Neyse dostlar bir təhər aparmağa çalışacağım. Çünki həqiqətən yəni bu bombanı mən gizlətməliyəm. Hamı məni bu dəqiqə axtarır. Bütün Bakı hamısı bizi axtarır dostlar. Nə qədər adam var hamısını töküblər üstümüzə. Gözü rola əyrisinə tutmuşam ki bəlkə belə gedər. Yoldan çıxma, yoldan çıxma. Mən qabaq ilə getməliyəm də deyəsən o dağın arxasında gəlib çatıram. Bizim GPS-imiz də göstərmir. Bu nətər şeydir ki, necə bilə düşmüşük. Nə GPS göstərmir, nə telefon tutmur dostlar. Qalmışıq çöllüyün ortasında. Təkər haqqı qırıldı ya, belə şey olar. Oh. Arxa elə bir dönür, qabaq dönür, arxa da dönür belə. Bas polnu bas getdi. Hop, dizelin səsinə bax. Dostlar dedim Marcus'a, Marcus'a da bir günler gelmeldi. Bayağıları vızvatmışdı, mənimlə danışdı, elə oyatdı məni. Ay gözlən, ağarsan. Arxa təkər qırılıb deyə özü avtomatik döndərir. Bir təkərin partlasa zibili çıxacaq onu dəyişməyə. Yəni vaxtımız yoxdur. Biraz yüngül varı xəstələnmişik dostlar həqiqətən. Balıq uşaqla bir yerdə. Hardan çıxardım bunu görəsən. Dostlar buradan görəsən çıxarda bilərəm bunu. Sol tərəfdən isə gözüm su içmir. Sağ tərəfindən çıxardaq. Bu tərəfdən belə döndərsək məncə çıxardaraq bunu. Davay, davay koçum, davay koçum. Gücü çatmır dostlar qaldırmağa bunun. Gücü çatmır. Yox, bura qədər qaldır etməsə buradan bu tərəfə döndərərik. Davay, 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 davay. Nasıl arxa təkər qırılıb, qabaq təkər də getdi. Dostlar, qabaq təkərim də qırıldı. Qaldıq iki təkərlə. Bir dənə qaldıq sağ tərəfdəki təkərlərlə gedirik indi. Oyda mən buradan çıxa bilməyəcəm axı. Qabaqda nə yol var? Gözə, hə, buradan aşarıq. Yəsə bu dağa aşağı, ondan sonra deyəsən çatırıq. Bu tərəfdəki təkərim də qırılıb, fikir ver. Yəni gedə bilmir. Oyda, çatdım deyəsən dostlar, çatdım, çatdım. Sür, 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 sür. Acından ölürük, tez bir dənə qoyun bunu gizlədim. Markus gəlsin məni götürsün buradan.
Buralarda görsən adam zad var, ən azından bir dənə özümə nəsə alaram. Dostlar, bunu sürməyə təmiz çətinləşdi. İki tək əlim də işləmirdi ya. Sürə bilmirəm. Davay qoçum, bu qədər də biraz da döz çatırıq uşu. Qəşəng, motoru pis deyil dostlar bunu. Motoru məncə gedər. Su həqiqətən çox ağırdı yükümüz. Atom bombası 2 tona yaxındı dostlar. Çox ağır bir şeydi. Saxlanma müddəti də bilmirəm nə qədərdi. Usta ona görə məni bura göndərdi ki, ən azından yəni şəhərə uzaq bir yerdi. Partlasa belə, yəni dağlar falan imkan verməyəcək radiasiyanı bütün şəhərlərə yaymağa. Bir də ki, bizim düzəltdiyimiz atom bombası nə qədərdir ki? Deyir, partlasa yeri tərpətməz heç. Davaya qaçım, davaya çatmışıq. Dostlar, deyəsən, heç belə baxıram, buralar tərk edilib. Heç bir nəfər də görmürəm burada. Nə burada setka var, nə bir şey var, heç nə yoxdur. Gətirdik, çıxartdıq. Usta mənə dedi ki, ən birinci qaraja qoy bunu. Ən birinci qarajın açar dedi, bizdə olacaq. Böyrəməsinə gedirik, fikir ver. Yaxşıdır. Oy, qaldıra bilmədim burdan. Dostlar, nə qaraq onda oturaq gözləyək, işığı da söndürüm. Bilməsinlər ki, mən burdayam. Oturaq gözləyək, usta gəlsin. Alo, Malik usta gəlirsiz? Alo, gəlirəm, narahat olma, çatıram şey. Davay. Dostlar, bu nəsə yüngül varı problem zad var həqiqətən. Mən maşınlarımda hamısına GPS qoydurmuşam açığı. Bir də görürəm ki, siqnal verir. Maşın başqa yad tərəfindən sürüldü. Mən elə şeylər qoymuşam ki, üz tanıma zad qoymuşam bütün maşınların içində, kamera zad. Yəni bu sırf rentəkarla bağlı. Maşınlarımı rentəkara verəcəm bundan sonra satmayacağam. Bahalı şeyxlərdir, nə bilim, bahalı aliqaxlar, müğənnilər falan da, yəni kim gəldi, onlara yəni bizim maşınımızı kirayə verəcəyik. Hə, maşına bir dənə uyarı gəldi ki, maşınınız başqası tərəfindən sürülür. Kişi mənə zəng eləmiş ki, bala, maşını götürürəm. Deyir, bir dənə bunun kilidini aç, mən götürüm maşını. Mən də uzaqdan bunun kilidini açdım zat. Bir də baxıram, görürəm ki, babama zəng eləyirəm, zəng çatmır. Nə məsələdir, nə deyil? İndi gedib bir dənə balıqçı uşaqda yüngül var, deyəsən, problem var, nəsə bir şey olub, bilməm də dəqiq. Yəni tez bazar gedim onunla da danışım. Uşaq özünə atom bombası alıb, naxarım. Baş açmadım da mən. Gedək görə bu nə məsələdir. Mən də deyirəm, başın xarabdır sənə. Atom bombası nədir ki? Atom bombasının vaxtıdır. Nəsə sür getdik. At sporta. Dostlar, gəlmişəm özü Sədərəkə. Bura Sədərək tərəfdir. O, bu tərəfdə şəhərdir. Özümüz də yəqin ki, Bakıda qalanlar bilir də Sədərək hansı tərəfdədir. Benzinimiz azalıb, bəlkə benzin vurardıq. Yox, nəsə gedək birinci söhbət həll eləyək, sonra benzin vurardıq. Sür. Bu uşaq nəsə başına iş açıb, naxarım. Mən başım çıxmır da. Nə yarısı uşağa zəng eləyəm, ona zəng çatmır. Deyir, ya telefon söndürülüb, ya da ki, əhatə dairəsində deyil. Buradan dönməliydim mən. Döndər. Burada o vaxtı, belə deyim də, hərbi sursatları saxlamaq üçün hangar idi. Yəni, samolyotlar falan hamısı burada düşürdü, burdan qalxırdı, F-16-lar zat. Burası çoxdan da neçə ildi bura istifadə olunmurdu ya. Elə birbaşa uşağa dedim ki, gətirsin bura. Mən də söhbət öyrənim, bunlar nə məsələdir, bu bombanı hardan tapıb, mənim babama niyə zəng çatmır, yarışlı uşağa niyə zəng çatmır, bunları öyrənmək lazımdır. Nəsə basa-bas getdik. Demişdim, birinci hangarda saxlayar, mən gəlirəm. Döndər burdan. Aha, gəlib çatıb deyəsən. Maşın da dostlar, gibritdi. Saxla. Aha, burdadır. Uşaq yatıb elə bir. Burdum da tutulub dostlar. Yuxum gəlir. Ha, balıqçı. Düş aşağı, düş aşağı, gəlib çatdım. Ay, gəldi deyəsən, usta gəldi. Şükür Allaha. Ay usta, xoş gəlmişsən, ay usta, gəl səni qucaqlayım. Sağ ol, gəl. Ay usta, başımıza oyun gəlib usta. Mən, o bizim mafiyalar var idi, atamı qaçırdan. Burada soyuqdur, danışa bilmirəm, bəlkə çölə çıxaq. Düzdürsən, bura soyuqdur, gəl çölə. Gözə maşınımı verim arxaya, oturaq maşının içində danışaq elə. Ver arxaya, ver. Hop. Hə bala, denən görüm nə söhbətdir belə. Nə olub, başımıza nə oyun gəlib? Bu bombanı sən niyə qaçırmısan? Mənim babama niyə zəng çatmır? Niyə yarışçı uşağa zəng eləyirəm, götürmür telefonunu? Usta, açığı onları bilmirəm, mən niyə görə zəng çatmır onlara. Mən bu maşını qaçırmışam, içində də atom bombası var usta. Sən dediyin yerə gətirdim, saxladım. Yəni mənim bundan sonra ancaq gizlənməyə ehtiyacım var. Çünki bu bomba bizdə olduğu müddətdə onlar məni axtaracaqlar. Amma hər bir şey bizim əlimizdədir. Nə istəsək onu eləyəcəklər onlar. Deməli bir, sən bombanı qaçırmısan. Onlar bombanı axtarırlar. Bomba həqiqətən çox güclü bir şeyə oxşuyur. Çox gördüm oradan uzaqdan. Atom bombası qoqoş. Biz indiyə qədər nə bilmək görməmişik də onu. Sən nətər gedib onu ürək elib qaçırmısan. Bunlar nətər onu istehsal elib qardaş. Bunlar nə şirirə yiyib, nə qarıblar bunlar. Dövlət bilsə ki, Azərbaycanda atom bombası istehsal olunur, onları yerli dibli kəsərlər burdan. Rusiya yəqin nəsə güclü adamları var da bunun. Usta, bilmirəm, düz deyirsiniz, bəlkə də bunun çox güclü tanışları var, nə bilim, güclü dayaqları var ki, bu bombanı düzəldə bilər. Çünki atom bombası özünüz bilirsiniz də, bəzi ölkələrdə olur, hər ölkələrdə olmur o. Hə, indi mən bir dənə zəng eləyim təzədən babama. Gözlə görüm, hanı, telefonumuzu hara qoyduq? Mən qosunduram, hanı.
Qardaşım, bu kirayə qaraj malikçisinin nömrəsini tapdım. Bu babasının telefonundan götürdüm qaqaş. Yəni biraz qıdıqladım onu, o yan bir yana bir dəmcə yüngül şapalaq qaqaş. Telefonu verdi, dedi gələ nömrəni zəng elə. Yaxşı eləmsən qardaşım, yaxşı eləmsən. Bu da malikçisinin maşındır ya. Özünə baxan adam deyə deyəsən bu. Şəbzinin maşınına zadına bax hə. Biz o boyda varlı adamlar atom bombasını istehsal edir qardaş. Sürdüyümüz maşına bax. Bu tüləy müləyin sürdüyü maşına bax. Qalik malik sürür ki. Neysə, sənsən biraz yüngül var o tərəflərdə fırlan. Mən bir dənə buna zəng edim görüm. Yəni bu balıqçı uşaqdır, kimdir, nə bilim, nə dınqırışdır, kimdir? Balıqçı uşaq yox bir. Deyim gətirsin ə uşağı bura. Bizim qabağımızda duran adam yoxdur. Bunlar kimdir ki mənim qabağımda dursunlar? Gözə zəng edim ona. Alo, malikçisada danışan. Balıqçı, onlar da zəng edirlər. Gözü görüm nə deyirlər. Alo, bəli buyurun, buyurun mənəm. Ay, Şəbzül, malikçisa sənsən? Ay, dümbələk, balıqçı uşağına ə? Başa düşmədim ki, sən kimsən mənlə belə danışırsan? Dümbələk zadına da, biraz normal danışır mənlə. Balıqçı uşaq bilmirəm hardadır. Mən nömrəmi hardan tapmışsan? Babamın nömrəsi səndə nə gəzir? Ay, mən sənə istədiyim söz deyərəm. Deyərəm ay, Şəbzül, dümbələk, nə bilim, nə istəyirsən də qaqaş. Sənə qaqaş da demək düşmür. Opşi, mənə balıqçı uşaq lazımdır. Özün də bilirsən ki, bu telefon kimindir. Bu balıqçı uşaq mənə gəlib çatmasa, yarışçı uşaq deyir kimdir, nə bilim, giz-giz atlar qoymuşsunuz burada. Balıqçı uşaq, yox bir, gizbəsər uşaq, dəli uşaq. Sən məni tanıyırsan ümumiyyətlə. Mənim qardaşım gəlib sənə dedi ki, həmin işi. Yəni görmək üçün sən mənə aylıq filan qədər pul verməlisən. Sən qayıdıb ona deyirsən ki, mən heç kimə pul vermirəm. Sən məni tanıyırsan, bilirsən kim göndərib səni. Bilirsən kim göndərib sənin yanına adamı. Bir dəqiqə də sən bilirsən hansı maşında oturmuşam. Kirayə qarajın qalikində. Sən bu qədər varlı adamsan, belə maşınlar zadlar sürürsən ha? Kimisənsən? Sənə kimi cazı verib ki, bu qədər bahalı maşınlar alasan, qaqaş? Ay, dostu, belə niyə danışır ki sənlə bu? Sən bunlardan icazı almalısan ki, maşın sürəndə? Ay, qaqa, babam əllərindədir, bir də ki, yarışçı uşaq əllərindədir, onun nömrəsinə zəng eləyir. Mənə deyir ki, məndən icazı almışam, bu kimdir, mən bunu tanımıram, qaqaş, mən bunu tanımıram axı. Alo, birincisi, mən maşın falan alanda heç kimin icazı almıram. İkincisi də ki, yəni, sən kimi göndərsən göndər, mənə dəxlisi yoxdur. Sən o babamı buraxmaq üçün nə istəyirsən, onu dinəni, mənə mövzunu uzatma, qaqaş. Mövzunu uzatma. Nə bilim, məhlənin babasısan, kimisən, nəyisən. Xahiş edirəm, babamı burax. Hə, ki, başın getdi, kimisən, nəyisən, özdən. Kimisən, nəyisən, nədir? Baban deyirəm, mənim əlindədir. Mən nə istəyirəm, özün bilirsən. Yanında duran uşaq kimdirsə, balıqçı uşaq. Mən onu istəyirəm. Ondan əlavə də ki, onun yanında bir maşın var, mənim balam. Atom bombası var onun içində. Yəni, bilirsiniz o kimin kimlərindir? Yəni, bircə dənə mən ona ad versəm ki, kirayə qarajın maaş ustasındadır. Yəni səni yerli dibli götürəcəklər oradan. Sənə axşama qədər vaxt verirəm. Sən o bombanı gətirib bizə çıxartdın. Əsas da ki, mənə balıqçı uşaq lazımdır. Əsas balıqçı uşaq. Yəni mənə çatdırmalısan onu. Davay. Axşam sənə konum atacam. Balıqçı uşaq maşın. Sənin özün olub olmamağı mənə dəxlisi yoxdur. Yəni mənə balıqçı uşağına onun içindəki bomba. Onu nağarırsan, neynirsən, nə tələyirsən göndərsən mənim yanıma. Davay, söndürdüm mən. Biraz cəld ol ə. Şəbzülün biri Şəbzül. Görsən nə tər danışırlar ə. Qorxa-qorxa danışırsınız. Gedib nə tər demisiniz sizə ona. Siz özünüzü tanıtdıra bilməmisiniz. Elə şey olmur ə ki, elə şey olmur. Onlarla elə danışmalısınız ki, onlar sizdən qorxsunlar. Biz də elə belə adamlar deyilik, ya qardaş. O boyda atom bombasını istehsal edən, o boyda satışını həyata keçirdən adamlarıq. Hal oldu, ya qardaşım sənə, hal oldu. Sən ki, beləncəsə danışırsın. Yəni, mən heç nə deyə bilmirəm də bundan sonra. Nəsə, yavaş-yavaş gedək də istəyirsən. O, maşının komfortuna zadına bax, özmürüm. Zor deyə maşının komfortu. Qaqam, indi hara gələcəklər onlar? Bunlar nə tər yer təşkil eləyəcək ki, gedək o maşını götürək? Balıqçı uşağa nağar atsan, qaqa. Ay, indi Allah bilsin mən ona neyəcəm. Birinci onu qəşəyicə döyəcəm. Ağzını burnunu qıracam, qaqaş. Sonra da ki, özün bilirsən də, yəni onun üçün yer qazdırmışam mən. Normal yer qazdırmışam özə, balıqçı. Düz balıqların içində. Ya da ki, heç yer qazdırmaya ehtiyac yoxdur. Mən bura boş-boşuna gəlməmişəm. Buradakı bir dənə yüngülvari qayığı götürürük, aparırıq onu düz gölün ortasına. Oradan da şu görəcəksiniz nə olacaq. Neyse, xotdan maşın gedək. Gedək özümüzə bir yer tapaq bundan görüşək. Malikçisa ilə elə danışdım ki, ömür boyu o uşağı göndərməmə söhbəti olmayacaq. Narahat olma. O uşağı da göndərəcək.
Sonra maşında göndərəcək, atom bombasını da göndərəcək. Yəni bunların gözünün qorxusunu alacağam mən. Əsaslı göndərməsin. Mənim fikrimcə göndərməsin yəni. Göndərməyəndə gör nə olacaq. İndi qırğın ondan sonra başlayacaq. Maşın da konkret qoqoş. Görüşəndə bu maşını sürüb getmək, yəni mənim adımı sanmı yüksəldən bir maşın olar bu. Yəni oliqarx maşını, mafiya maşınıdır bu başdan ayağa. Qırmızı qara, polnu da polnu. Basırsan hava yüngül basırsan, hop. Yüngül var şəhərdə donur dostlar. Konkret oliqarx maşındır ya. Şəhərdə biraz elə bir yüngülcə donur. Nəysə gedək bir dənə onlara tez bazar yer tapaq. Getdik. Qaqa, mən belə başa düşürəm ki, bunlar səni istəyirlər. Həqiqətən də yəni elə fikirləşirəm ki, səni saxlamayacaqlar. Qaqam, bunlar bilmirlər ki, o maşının içində səs yazma var, kamera var, hər bir şey var da. Onların mən hara getdiklərini izləyirəm. Əsas məsələmiz, birinci məsələmiz budur. İkinci məsələmiz. Onlar elə bir şey dedi ki, hal-hazırda. Dedi ki, mən istəyirəm ki, onlar gəlməsin. Yəni deyir, o gəlməsə, gəlməsə. Elə bir adamlar tökücəcəklər ki, bura. Deyir, onları yerli dibli kökündən qazacaqlar da. Yəni olmayacaq heç kim. Belə atda dedi bir elə bir adam olmayacaq. Ona görə də balıqçı uşaq elə bir şey fikirləşmək lazımdır ki, bu işdən qurtaraq. Babam əllərindədir, yarışçı uşaq əllərindədir. Otur yavaş-yavaş gedək bir plan düzəq. Onlar da indi mən bilirəm hardadır. Hamısı mənim telefonumda yazılır. Hara gedirlər, nə danışırlar, hamısı kamera ilə var. Prosta mən onu elə bir şeydə çıxartmalıyam ki, ortalığa. Babamla yarışçı uşaq oturmalıdır maşına. Ondan sonra məni uzaqdan idarə edib avtomatik maşını oradan çıxartmalıyam vəziyyətdən. Yəni məcbur belə bir şeylər mesaj göndərməliyik. Nəysə otur gedə bir dənə əsas yolda danışaq, yolda danışaq keçirik. Yaxşı usta, yaxşı gəldim. Ziblə saldım ustanda həqiqətən. Ziblə salmadı. Niyə başdan ayağı başımıza oynaşdın özün mənim? Nəysə, qutaracağam sizi prosta. İndi bilmirəm də indi kimlər gələcək, nə adamlar gələcək, söhbət harda bağlanacaq, nə tər qutaracaq bilmirəm. Yəni bu da elə bir yerdədir ki, sənin dediyin kimi. Yəni əgər bizim əlimizdədirsə bu bomba, yəni üstünlük bizdədir. Üstə gəldə onların səs yazması falan hamısı məndə olacaq. Yəni bu maşını daha heç kim tanımır. Açığı yəni 100% heç kim tanımayacaq bu maşını. Mən şəhərə gedəcəm, onların düz ağızlarının içinə girəcəm. Söhbətlərini falan eşidəcəm. Üşey bu həqiqətən də mənim babamı əgər dəyiblərsə, söhbət üçün mənim söhbətimdir. Onların başları getdi. Elə bilirlər ki, yəni Bakıda bir dənə bulardı da. Yəni bundan başqa adamlar yoxdur. Qəsən məni deyəsən elə yaxşı tanımır. Görünürsünüz, başınıza nə oynatırsam. Elə mənim tanışlarım, dayı-daylarım var, konkret. Sporta da atmışam dostlar. Özünüz orta görürsünüz sport rejimini. Yəni bu söhbətlə bağlı. Benzini vedrə ilə içirək konkret, vedrə ilə. Gedək bir dənə qabaqdan 95 tökək buna. 92 tökdüm, maşın belə-belə eləyirdi, bax belə-belə. Qazı bassın, belə-belə eləyir. V8-ə 92 tökməklə dörək. Buna nə takmışamsa bilmirəm. Əvvəl mən bunu 92-nə rahat sürürdüm motoru. İndi 92-nə sürə bilmirəm, ancaq 95 tökməli. Düzdür, yəni bu söhbətin ortasında onun yeri yoxdur. Prosta da, yəni əlavə xərcdir də qaqaş. O boyda pul vermişəm, qalik yıxdırmışam, da başqasının əlindədir. Taxla, gözə özümüz vuraq, buralarda heç kim yoxdur işləyən. Tap, atdıq bura. Sən balıqcı, həqiqətən ziblə saldın biz ya, həqiqətən. İndi bilmirəm də bu işin axırı nətər olacaq. Yəni bir şey fikirləşmək lazımdır dostlar. Sizin də əlavə nəsə planınız varsa yazın, yorumlarda qeyd edin. Əsas məsələ bu bəyənməkdir, yəni bu qədər əziyyət çəkib siz üçün belə videoları hazırlayıram. Məntiqli, nə bilim, düşüncəli, yəni mafiya tərzində həm uşaqların, həm mafiyaların olduğu bir dünyası olan, həm maşınları daha qəşəng, gözəl olan bir, yəni belə deyim də siz üçün ən qəşəng multfilm tarzında, amma biraz daha böyük formada olsun, kino kimi bir kadr hazırlayıram. Ona görə də siz nə eləməlisiniz? Maksimum dəstək üçün çıxan reklamları axıra qədər izləyib, bir dənə də yüngül like-ınızı əsirgəmirsiniz. Əsas məsələ odur. Reklama nə qədər axıra kimi baxsaz, mənim büdcəmə o qədər əlavə pul gələcək. O büdcə ilə də biz burada kompüter ala bilərik, sonra istədiyimiz arxa planımızı düzəltdirərik, şkaf yığdırarıq. İndi gələcəkdə qabaqda gələn ay mənim ad günümdür, yanvarın 1-də. Əl işləriniz varsa, İndi mən orada post qeyd eləyəcəm. Əl işiviz, hədiyələriniz, nəyiniz varsa arxaya bir dənə fon yığacam. Şkaf kimi. Sizdən gələn hədiyələri açıb bir video formasında çəkə bilərəm, bir də ki arxaya yığacam. İndi nəyiniz var, əlinizdən nə iş gəlirsə, portret olsun, şəkil olsun və yaxud da maşın oyuncaqlar olur, elə bir şey 06-07 kimi bir şeylər göndərib dəstək ola bilərsiniz. Türk YouTuber demək istəmirəm, açıq xoşum gəlmir ondan. Uşaqlar da görüb mənə deyirlər YouTuber, YouTuber. Yəni ləzzət eləmir də o söz mənə. YouTuber, yox bir. Yəni mən sizə video çəkirəm.
yani nəsə hazırlayıram. 50.000 abunə olsun, yəni mən YouTuber adına çox da yəni istəmirəm də, ləzzət eləmir nəsə mənə, xoşuma gəlmir. Hələ də tam öyrəşməmişəm də, yəni mən bunu sırf belə deyim də, həm özümə görə hazırlayıram, həm də sizə görə. Yəni bu kino formatında öz ideyalarımı, fikirlərimi sizlərlə bölüşürəm. İndi bura qədər gəldik, çatdıq. Məsələ yəni həqiqətən çox böyükdür. Yəni kompüterimizin vəziyyəti yavaş-yavaş, onun da vəziyyəti mənim kimidir. Yavaş-yavaş elə bir başı gedir. Nəyə görə? 3 dənə maşın yükləyən kimi ürəyi gedir, yanır kompüter. Yəni kompüter indi özünüz bilirsiniz də nə qədərdir. Bir dənə kompüter almaq üçün 2.000-3.000 manat, bəlkə də yaxşısına 4.000 manat pul lazımdır. Yəni onu da eləmək asan bir şey deyil. Eləyərəm, yəni bu dəqiqə alaram, sadəcə yəni bəzi səbəblərə görə almıram. Yəni bilmirəm mənim axırım hara qədər gedəcək, bu videolarımı hara qədər çəkəcəm. Yəni ona görə də mən hələ ki kompüterə pul o qədər də çox xərcləmirəm. Amma onu da eləyəcəyik. Bizim əsas məsələ yəni əgər roleplaylarımızda çoxlu qəşəng, daha yaxşı maşınlar, nə bilim, ən azı mafiya çəkirsənsə 5-6 dənə maşın qoymalısan şəhərə. 5-6 dənə maşın qoymaq üçün ən azından yaxşı bir kompüterə ehtiyacı var. Bizim kompüter hələ ki bizi bura qədər gətirib çıxardıbsa 50.000 abunəyə qədər. Yəni bunu təbrik eləyək də, başqa bundan artıq nə deyə bilərik ki? Amma o şey burdan o tərəfəsin yavaş-yavaş istər-istəməz ləngidir. Hə, nəysə fikirləşək bu olacaqlar haqqında. Mən balası uşağı onlara versəm, gələk indi öz məsələmizə. Balası uşağı onlara versək, atom bombasını onlara versək, bilirəm ki məni boş qoymayacaqlar onlar. Yəni onlar əslində məni də istəyirlər, məni də götürmək istəyirlər ortalıqdan. Prosto elə bir fikir, elə bir ideya lazımdır ki, yəni nə onlar deyən olmasın, nə də biz deyən olmasın. Söhbətimizi elə bağlayaq. Bu maşını da özünüz bilirsiniz ki, təz almışıq, şəhərdə bizi tanımayacaqlar. Ona görə də yəni şəhərimiz də qabaqda da dostlar, bu xəritədə təzə gəlib. Çox qəşəngdir yəni. Çox ideal bir xəritədir, böyük bir xəritədir. Yəni rahat bir roleplay çəkəcək dərəcədə əladır. Maşın da 20-30-a qədər, yəni əlavə elektron motor takmışam. Elektron motoruna səssiz bir şəkildə özü dartır. Amma prosto Prius'un motorunu takmışam dostlar. Maşın düşdü aşağı. Motor qoymadı onu, görürsən motor qoymadı ki onu versin aşağı. Düz çıxardı, qaqaşım, düz çıxardı.